AXCP sədri Əli Kərimliyə ictimai əsaslarla mühafizəçilik edən Niyaməddin Əhmədovla bağlı həyəcan və narahatlıq doğuran xəbər var. Niyaməddin Əhmədov aprelin 16-sından həbsdədir. O, koronavirus karantin rejimini pozmaq və polisə müqavimət göstərmək bəhanəsi ilə şərlənərək 30 sutka azadlıqdan məhrum olub. Bugün o, yaxınlarına məlumat ötürüb ki, dünən, yəni 28 apreldə saat 11 radələrində saxlandığı təcridxanadan başına torba salınaraq nəməlum ünvana aparılmış, küçə söyüşləri ilə müşahidə olunan işgəncələrə məruz qalmışdır. Niyaməddin Əhmədovdan tələb olunub ki, Əli Kərimlidən pul aldığı haqda ifadə versin. Təxminən gecə saat 11-də istədiklərinə nail olmadıqlarını görüb, onu geriyə təcridxanaya qaytarıblar. Hazırda başqa koronavirus məhbuslarından ayrı tək adamlı kamerada saxlanılır. Niyaməddin Əhmədov yerli və beynəlxalq insan haqları təşkilatlarına, Ombudsman aparatına, Qızıl Xaça, onun təhdid altında saxlanılmasına, hüquqlarının pozulmasına diqqət ayırmaq üçün çağırış edib.